Son vaxtlar dönərdən zəhərlənmə ilə bağlı tez-tez xəbərlər yayılır. Ötən həftə paytaxtda dönərxanaların birində 8 nəfər dönərdən zəhərləndi. Onlardan ikisi hələ də xəstəxanada müalicəsini davam etdirir. Qida Təhlükəsizliyi Agentliyi məsələni araşdırıb, hadisənin baş vermə səbəbi təəccüb doğurur. Baxın, görün, hadisənin dönəri hazırlayan şəxslə nə əlaqəsi var? Hadisə ötən həftə 28 mol yaxınlığında yerləşən Dönər Market adlı dönərxanada baş verdi. Həmin gün Dönər Marketdən dönər alan 8 nəfər zəhərləndi. Agentlikdən baş verən hadisənin səbəbləri, həmçinin qida zəhərlənməsi olub-olmaması ilə bağlı araşdırmalara başlanıldı və məlum oldu ki, hadisəyə səbəb ətin keyfiyyəti və ya hər hansısa məhsul deyil, dönəri hazırlayan şəxsin natəmizliyi olub. Belə ki, əlcək geyinmədən dönər hazırlayan işçinin əlində olan bakteriya ətə keçib və nəticədə zəhərlənməyə səbəb olub. Həkim Nahid Məhərrəmov deyir ki, hər hansısa qida hazırlanan zaman gigiyenik qaydalara mütləq əməl olunmalıdır. Əks halda mövcud problem bir çox xəstəliklərə yol aça bilər. Dırnaqların dibində olan və yaxud da əlin üzərində olan hər hansı bir bakteriya və yaxud da infeksiya ət yaxşı bişmədiyi təqdirdə, ətdən və yaxud da bişdiyi təqdirdə belə bişəndən sonra əgər əllə müdaxilə olunursa, bir mənalı şəkildə biz həmən o ətdə olan infeksiyanı orqanizmə qəbul edirik. Orqanizmə qəbul etdiyimiz nəticəsində insanda mədə bağırsaq infeksiyası, həzm sisteminin dolayı pozulluğu yaranır ki, bu da zəhərlənmə kimi biruzə verir. Elə müşahidələrimiz də onu göstərdi ki, əksər dönərxanalarda nə maskadan istifadə olunur, nə də əlcəkdən. Necə deyərlər, natəmizlik baş alıb gedir. Dönər sevənlər dönəri ayransız yemir desək, bəlkə də yanılmarıq. Amma təəssüf ki, bu ayranlar da zəhərlənməyə səbəb ola bilər. Daha dəqiq, bir ayran qabı təkrarən bir neçə dəfə istifadə olunur. Bu butulkanı yəqin ki, bir çox dönər sevərlər xatırladı. Əlimdə gördünüz, bu butulkanı az öncə mağazadan aldım, hansı ki, bir ədədi 15-20 qəpiyə satılır. Digər, əlimdə gördüyünüz bu, ayran butulkası isə normal satışda olan butulkadır. İndi bir çoxlarının bilmədiyi, bilib də diqqət etmədiyi bir problemi göstərəcəm sizə. Belə ki, normal satışda olan ayranı açdıqda, aşağısındakı atlıq butulkada qalır, qapağı isə ayrılır. Yəni, bu, yenidən doldurulub satışa verilməsin deyə. Bu butulkalarda isə atlıq olsa da qapaqla bir yerdə açılır. Bu da o deməkdir ki, rahat şəkildə istənilən satış obyektində bu butulkadan istifadə edib zibil qutusuna atdıqda daha sonra sahibkar bunu yenidən doldurub başqa bir müştəriyə müxtəlif adla təqdim edə bilər. Azad İstehlakçılar Birliyinin sədri Eyyub Hüseynov deyir ki, əksər plastik butulkalara vurulan möhür butulkanın təkrar istifadə olunmamasına hesablanıb. Bütün satıcılar seyx və ya fabrik tərəfindən qablaşdırılan məhsullardan istifadə etsinlər. Əks halda, antisanitar şəraitdə təkrar doldurulan qablar insan sağlamlığına birbaşa mənfi təsir göstərə bilər. O deməkdir ki, bu ayranın da mənşəyi naməlumdur. Qanuni bir seyxdə istehsal olunmayan bir ayrandır ki, belə qablara doldururlar. Üstəlik, bu cür qaba doldurub, dəfələrlə təmizləyib, güya yuyub, bəlkə də iş yumuyub, növbəti klientə, müştəriyə ayranı töküb verirlər. Bu, şübhəsiz ki, çox sayılı xəstəliklərin, o cümlədən indiki şəraitdə, pandemiya şəraitində ən təhlükəli xəstəliklərin yayılmasına rəvac ola bilər. Ümid edirik ki, aidiyyat orqanları məsələnin həlli üçün qısa zamanda lazım işlər görəcək. Əks halda, hələ çox insan qida zəhərlənməsi ilə xəstəxanalara müraciət etməli olacaq. İsmail Əmirli, Mir Rəsul Cəfərov, ATV Xəbər.